Azərbaycan ordusunun qələbəsi ilə yekunlaşan Tovuz döyüşləri Buşanlı qələbədən 2 il ötür. Bu döyüş 30 il ərzində işğal altında olan torpaqlarımızın azad olunmasına yol açdı. 2 il bundan öncə bu saatlarda əməkdaşımız Ruslan Əhmədov canlı bağlantıda döyüşlərlə bağlı bizə ən son məlumatları çatdırmışdı. Elə indi də Ruslanla canlı bağlantı yaradırıq. Salam Ruslan, 2 il öncə və indi bu fərqi görmək necə bir hissdir? Buyurun, eşidirik sizi. Salam. Bəli, sizin də qeyd etdiyiniz kimi 2 il bundan öncə 12 iyul 2020-ci il iyul, isti iyul günü idi, bazar günü idi və biz bu dayandığımız ərazidən ilk dəfə olaraq canlı yayıma qoşulduq. İyul döyüşlərinin bir neçə saat artıq başladığı bir məqam idi, çox gərgin bir döyüşlərin getdiyi məqam idi və dayandığım bu ərazidən artıq mərmilərin qarşılıqlı necə dövlət sərhəddində partladığını eşitdik və vəziyyət olduqca gərgin idi. Ordumuz düşmənin demək olar ki, irəliyən saatlarda qarşısını aldı və geri otuzdurdu. Mən belə deyərdim ki, həmin anları bir daha yada saldıqda böyük bir fərq izlənilir, müşahidə olunur. Həmin an biz xalqımızın necə ordunun yanında olduğunu gördük, mənəvi dəstək olduğunu gördük. Dayandığım bu ərazidən də görünür, Qaraqaya açıq halda burada müşahidə eləmək olur. Bu dərələr, təpələr demək olar ki, insanlarla dolu idi. Təmas xəttini görmək, döyüşləri yaxından izləməyə gələn, yaxından və uzaqdan gənclər və yaşlı nəsil nümayəndələri hətta bura gəlirdilər. Hər bir qaydada ürəklərindən keçən formada dəstək olmağa çalışırdılar ordumuza. Və qarşıdakı günlərdə ordumuz düşmən təxribatının qarşısını tam aldıqdan sonra və artıq iyul döyüşləri demək olar ki, tam olaraq ordumuzun zəfəri ilə başa çatdı və xalqımız 2 ay sonra elə ordumuzun şanlı zəfərini 44 günlük müharibədə izlədi və qeyd etdi. Necə deyərlər, Qaraqayadan bünövrəsi qoyulan qələbəmiz Şuşada qələbə zəfəri, qələbə atəşfəşanlığı ilə başa çatdı. Əlbəttə ki, bu hamısı ordumuzun və xalqımızın birliyi, müzəffər Ali Baş Komandanın rəhbərliyi altında ordumuzun planlı şəkildə qarşıya qoyulan tapşırıqları vaxtında yerinə yetirməsi və düşmənin bunu anlaması ilə daha doğrusu nəticələndi və buna görə də dövlət sərhəddində, təmas xəttində indi tamam hava dəyişibdir, sabitlik hökm sürür. Dayandığım Ağdam kəndinin sakinləri gündəlik təsərrüfat işləri ilə məşğuldur, əkin biçinləri ilə məşğuldur. Təşəkkür edirəm Ruslan. Hörmətli tamaşaçılar, qeyd edim ki, bizimlə canlı bağlantıda əməkdaşımız Ruslan Əhmədov idi.